Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna ile Rusya arasında sülh danışıqlarına doğru ilk adım işğalçı koşulların ərazimizdən çıxarılması olmalıdır. Report RBK Ukrayna istinadən xəbər verir ki, bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski Yale Universitetinin tələbələri ilə Profesör Müəllim Heyətinin nümayəndələri ilə söhbəti zamanı deyib. Onun sözlərinə görə, Ukrayna Rusiyanın hazırki rejimi ilə danışıqlara hazır deyil. Bu, ilk növbədə Rusiya hərbçilərinin ərazimizdə olması ilə bağlıdır. Beləliklə, ilk addım onların ərazimizdən çıxması olmalıdır. Zelenski bildirib ki, qarşı tərəf könüllü olaraq Ukrayna ərazisini tərk edərsə, diplomatiya üçün daha rahat keçid olar. Rusların hansı yolu seçdikləri onların hərbi siyasi hakimiyyətindən asılıdır. Qeyd edək ki, daha əvvəl Zelenski Rusiyanın hazırki hakimiyyəti ilə hansısa danışıqların aparılmayacağını bildirmişdi.